Firat. Firat. Selam. Ne diyeceğim? Bugünleri biz bugünler Ferhat'tan bir neçe oyun eleyecek. Birinci oyunumuz. Gördüğünüz bu plastik kabı lentle bağlamışım. İçine bazı heyvanları atmışam. Ama büyük heyvanlar. Bu uşaqlara çok kömək edir. Onlar onu götürsün, o maniyelerden keçirib çıxarsın. Bunu biraz aralar koymuşam. Həm də biraz iri heyvanlar koymuşam. Ha, bəzisi mani olur, bəzisi yox. Bir de çevirin. Bak, Firat, bu nədir? At anı. At, at. O şiirdir. İçinə qoyursan, sürü Firat onu içərisinə qoyur. Va, aferin sənə. İnək hanı. İnək. Firat, biz it anı. Burada bak. Harcudur. Çıkart, bak. Başka hansı heyvan var? Bu ise növbət oyunumuzdur. Növbət oyunumuzda qələmləri gördüyünüz kimi qoymuşam. Bu qələmləri bir-bir qaba yığır. Deyəcəksiniz ki, bu oxşuyur, amma fərqlidir. Çünki bunun forması fərqlidir. O yığır, sonra atır. Aferin, Firat. Tapşırığımız oldu ki, Firat, bu qələmlərin hamısını oraya yığasın. Gəl, gəl. Gəl, gəl, gəl. Sarı. Görürsən? Aferin. Bir vidrəmizdə şarlarımızın içinə bəzi dən məhsulları atmışıq. Burada qarabaşaqdır. Burada lobyadır. Balaca lobyadalardan da. Toxum. Bu isə düyüdür. Aa, mərci, mərci, mərci. Mərci. Bu isə noxuddur. Gördüyünüz kimi siz nə qədər bol eləsəz fərqli rənglər olar. Həm rəngləri öyrətmək olar, həm də bu toxunduqca onun hissiyyatları öyrənir. Onun hissiyyatları iştirak edir bu oyunda. Və biləcə icazə verin, evdə oynasın, bilə atsın bu vidrənin içinə. Necə, hər cür oyunda istifadə edə bilərsiniz. Necə istəyirsiniz, elə də istifadə edə bilərsiniz. Necə uşaq oynasın, toxunsun, əlinə verin, deyin. Bu mərcidir, bu düyüdür. Aha, gördüyünüz kimi bu belə qabdır. Burada belə kəsilmişdi. Mən kəsməmişəm, yəni elə də şey var. Siz adi kapron qablardan istifadə edə bilərsiniz. Firat, Firat, bax. Bax, bax, bax. Belə bizdə də olur hallar. Bax, o. Pazılı salırıq. Bunun içinə. İki. Üç. Dört. Beş. İstəyirsən? Ay, sağıl üstünə qoydun. Geçə köməyəyim. Qalq. Qalq görək. Ay, sağıl. İndi sən də elə. Bir-bir var. Demək, kitab vaxtı da uşaqların nəzərə alaq. Balaca kitablar olur. Və kartondan qalın materialda olur. Artıq parça materialları dəyişmək olar. İlk aylardan parça materiallardan istifadə olunur. Amma belə qalın vərəqli kitabları təqdim edirik və uşağa izah edirik. Belə, uşaq deyir ki, uşaq elə deyir ki, o bilir artıq o. O, ümumiyyətlə, heç nə bilmir. Biz hər şeyi təqdim edirik ki, bu kitabdır. Bu kitabın üzüdür. Onu bax, belə vərəqliyirik, Firat, bax.